Hər vaxtınız xeyir olsun. Xəzər rayon Buzovna qəsəbəsində Nihat marketə və 322 nömrəli məktəbə yaxın məsafədə 4 sot torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənəd həm evin, həm torpağın kupçasıdır. Yolu asfaltdır, ətrafı yaşayışdır. Həyətə girişdə sol tərəfdə sanitar qovşaqda inşa olunub, bağlı bağçalı həyət evidir. Qeyd etdiyim kimi 4 sotdan inşa olunub, 4 otaqdan ibarətdir. Evin də dörd bir tərəfinə keçid mümkündür, qoşadaşdır. Qarşısında eyvanı da var. Ətrafı da yaşayışdır. Qiyməti 195 min manat. Eyvanı, eyvan da istipoldur. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Dəhlizi də istipoldur. Tavan hündürlüyü 320-dir. Sağ tərəfdə mətbəx, eyvana çıxış var. Mətbəxdən sonra dəhlizdən sağda bir otaq. Dəhlizin sonunda sağda ikinci yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarları və duş kabini quraşdırılıb. Solda üçüncü yataq otağı və girişdə solda isə qonaq otağı. Qiymət 195 min manat, sənəd kupçadır, yerləşmə yeri Xəzər rayon Buzovna qəsəbəsidir.